Bu oğlan uşağı pul qazanmaq ümidi ilə hər gün günortadan sonra Yəmənin paytaxtı Sənadakı qəbristanlığa gəlir. Əhməd Əlhamadinin 13 yaşı var. Biz yalnız dəfn mərasimi olanda işləyə bilirik. Kimsə ölməyəndə biz qəbirlərin arasında gəzir, oyun oynayırıq. 15 yaşlı Yasir Əl-Ərbani hər gün məktəbdə cəmi 3 saat olur. Günortadan sonra isə iş axtarmaqla məşğul. Mən səhər yuxudan oyanıb saat 8-də məktəbə gedirəm, saat 11:30-a qədər. Oradan isə babamın evinə gedirəm. Yeməyim bəzən evdə, bəzən də babamın evində yeyirəm. Günortadan sonra isə qəbristanlığa gedirəm. Hərdən qəbirləri təmizləmək, hərdən sulamaq gərək olur. Bu işi mən cümə gününə qədər edirəm. Cümə günləri isə su satıram. Əhməd və Yasir məktəbə hər səhər 1-2 saatlıq gedir. BMT-nin hesablamalarına görə 2015-ci ildən bəri Yəməndə 2 milyona qədər uşaq məktəbi tamamilə atıb. Bəzi 10 yaşdan az olan 2500 oğlan uşağı döyüşlərə cəlb edilib. 15 yaşa dək qızların çoxu isə ərə verilib. UNICEF təşkilatının keçən il açıqladığı hesabatında ölkədə 2500-dən çox məktəbin bağlandığı, onlardan çoxunun döyüşlər zamanı dağıldığı, bir hissəsində ya qaçqınların məskunlaşdığı, ya da hərbi məqsədlər üçün istifadə edildiyi bildirilmişdi. Ölkədə uşaqların vəba kimi xəstəliklərə yoluxma qorxusu var. Biz onları müayinə etdik. Deyilənə görə o, vəba xəstəliyinə tutulmuşdu. Hazırda o müalicə olunur və özünü daha yaxşı hiss edir. Səna xəstəxanalarında belə xəstələri müalicə üçün təchizat və dərman yoxdur. Ucqar kəndlərdə isə ərzaq çatışmazlığı üzündən vəziyyət daha ağırdır və körpələr ölümlə üzləşir. Uşaqları Qoruyun təşkilatının hesablamalarına görə Yəməndə 5 yaşdan aşağı 85 min uşaq acından ölüb. Yəmən sakinlərinin 80%-i, yəni 24 milyon insanın hazırda humanitar yardıma ehtiyacı var. 1 milyon insan isə döyüş yerlərindən qaçmalı olur.